maşı, belə bir maşın var Azərbaycanda. Mən ilk dəfə gördüm belə bir maşını. Deyilənə görə çox sürətlə hərəkət edir. Banklardan birinə məxsusdur. Oh, ikisi də belə. Bir nəfərlikdir, o da sürətlər qutusu. Çox maraqlı maşındır. Deməli bu bəzi şəxslərdən öyrəndim, bu Amerika istehsalıdır. Çox sürətli maşındır. Deyilənə görə çox sürətli maşındır. Sabah bunların yarışı olmalıdır. Deyilən Bakıbaşın qarajında mı haradasa bunların sabah Bakıda yarışı olmalıdır. Bu da maşının içərisidir. Azərbaycanda yeni görünsə də deyilənə görə bundan 5-6 dənə var ölkəmizdə.